Lənkəran və Liman şəhərləri ərazisində bir neçə gündür ki, daxili yolların təmir bərpa işlərinə başlanılıb. Reportun Cənub Mərkəzi xəbər verir ki, ümumi uzunluğu 4,6 km olmaqla 8 küçədə yollara 25 min kvadrat metr isti asfalt döşənilməsi işləri aparılır. Görülən işlər 2020-ci ilin büdcə vəsaitləri hesabına həyata keçirilir. Əsaslı şəkildə təmir olunacaq küçələrdə qabaqcadan texnikaların köməyi ilə torpaqlama işləri aparılıb. Yolların yataq hissəsinə çınqıl döşənilərək torpaq kipləşdirilib. Aparılan təmir tikinti işləri çərçivəsində əvvəllər asfalt örtüyü olan və sıradan çıxan hissələrində köhnə örtüyü sökülür və yararsız qrund qazılaraq çıxarılır. Əvəzinə yararlı material tökülərək hamarlanır. Daha sonra yeni asfalt beton örtüyü döşənir. Hazırda bu iş davam etdirilir. Yolların təmirini Lənkəran rayon tikinti Açıq Səhmdar Cəmiyyəti həyata keçirir. Uzun illərdən bəri mövcud olan yol problemlərinin aradan qaldırılması sakinlərin ürəyincə olub. Sakinlərdən Xəmməd Əbilov, Əli Abidov, Fərid Heydərov və digərləri rayon rəhbərliyi tərəfindən yaşadıqları küçənin əsaslı təmir olunmasına, rayon büdcəsindən vəsaitin ayrılmasına görə, xüsusilə də ölkədə aparılan tikinti quruculuq işlərinə həyata keçirilən dövlət proqramlarının təşəbbüskarı kimi cənab İlham Əliyevə dərin minnətdarlıqlarını bildirdilər. Bu yola görə biz əziyyət çox çəkirdik. Amma şükürlər olsun Allah'a. Allah cənab prezidentimizin canına dəyməsin, bu yolu düzəltdirir bizim üçün. Allah köməyi olsun. Çox vaxtlar yol pis gündə olur, yağış suları yol imkan vermirdi cəmatın yeriməyinə və uşaqların məktəbə gedməyinə. Allah'a çox şükür ki, gözəl və yüksək kəfiyyətdə asfalt edirlər. İndi şükür Allah'a, vəziyyət, qadımız, işimiz, suyumuz, hər şey yeri yerindədir, yaxşı yaşayırıq. Şəhərin 28 may küçəsində aparılan təmir bərpa işlərinin vəziyyəti ilə yerində tanış olan Lənkəran şəhər icra hakimiyyəti başçısı Talih Qaraşov məhəllə sakinləri ilə görüşüb, onların təkliflərini dinləyib. Sakinlər kanalizasiya xətlərinin də əsaslı şəkildə yenidən qurulmasını icra başçısından xahiş ediblər. Sənə də təşəkkür edirik ki, bizə bu eşitmişsiniz ki, bizim bu kasıb məhəlləni belə abad edirsiniz. Mən arz edirəm ki, bax, bu evlərə hamısı gəlin gəlsin. Amin, gəlin, amin. Gəlin. Bir də bizim kanalizasiyanın ışığı da bizə alsaydı, sizə çox böyük təşəkkür edirəm. Bilirsiniz ki, Lənkəran şəhərinin kanalizasiya sisteminin yenidən qurulması 4-cü dövlət proqramına salınıb. İnşallah düşünürük ki, imkan olan ki, bu ildən bu işin icrasına başlayacaq. İcra başçısı COVID-19 pandemiyası dövründə bütün dünya iqtisadiyyatında geriləmə olduğu bir vaxtda ölkəmizdə sosial layihələrin icrasının davam etdirildiyini qeyd edib. Bildirib ki, ölkə başçısı vətəndaşların sosial rifahının təmin olunması ilə yanaşı onların sağlamlıqlarının da qayğısına qalır. Eyni zamanda vətəndaşların da karantin rejiminin tələblərinə ciddi şəkildə əməl etməsi, tibbi mühafizə vasitələrindən istifadə edilməsi, təmas məsafəsinin gözlənilməsinin vacibliyi mühüm şərtdir. İcra başçısı sakinləri bütün bunlara riayət etməyə çağırıb. Bu koronavirus şəraitinə baxmayaraq, həqiqətən də bölgənin inşaatı xüsusi diqqət. İnşallah qalın da aşağı. Lənkəranın nə qədər abadlaşdırmamızı gözümüzə qalın. Karantin rejiminə riayət eləmək lazım. Gözümüzü boruyur, cəmiyyətimizi boruyur, ailəmizi boruyur. Vaxtı deyilənləri mütləq riayət eləmək lazım.